Ukrayna ordusu Rusiyanın Kursk vilayətində növbəti uğur əldə edib. Bu barədə Amerika Birləşmiş Ştatlarının müharibənin öyrənilməsi institutunun hesabatında bildirilib. Ukrayna qüvvələri Glushkov rayonunda Rusiyanın Seym çayı üzərində panton körpülərə və mühəndis avadanlıqlarına zərbələr indirir. Peyk görüntüləri göstərir ki, avqustun 19-da Ukrayna hərbçiləri Seym üzərində ən azı bir panton körpüsünü dağıdıblar. Bəzi rusiyalı hərbi blogerlər Ukrayna hərbçilərinin Vişnevkanı ələ keçirdiklərini iddia ediblər. Hətta Rusiya Müdafiə Nazirliyi avqustun 19-da yayımladığı məlumatda Ukraynanın Vişnevka bölgəsində qazandığı uğurları üstü örtülü şəkildə etiraf etmişdi deyə hesabatda qeyd olunub.